Herkes görür ki, istiqamət hardan gəlir və hətta bununla bağlı hansısa bir həmən ittiham olunan tərəfdən hansısa bir üzrxahlıq da səslənmədi. Bunlar kimi deyirsiniz yani? İlan. Yəni rəsmi səviyyədə heç bir bu məsələdə ən azı bir keçmiş olsun yaxud da hansısa bir mesajın verilməsi. Yəni İran səfirliyi heç bir mesaj gəlib keçmə olmalıdır. Yəni çox ümumiyyətlə hər hansı bir şəkildə bir ölkədə terror baş verirsə, məsələn, konuşu ölkədə nəsə bir hadisə baş verəndə biz buna ən azı bir fikrimizi keçmiş olsun deyirik. Nəsə bir keçmiş olsun deyirik, hansı ölkədə deyirik. Bunu dedi Amerika, Böyük Britaniyanın səfirləri dedi, Türkiyə səfiri telefon açdı. Onlarla ölkənin səfirlərindən mesajlar gəldi. İrandan gəldi. İrandan gəldi.